Salam, hər vaxtınız xeyir olsun dəyərli izləyicilər. Bu günləri sizlərə Yasamal rayonunda 3 saylı Asan Xidmət Mərkəzinin arxasında yerləşən Park Kristal Abşeron yeni tikili bina 12 mərtəbəli binanın 9-cu mərtəbəsi 2 otaq studiya mənzili sizlərə təqdim edirəm. Dəyərli izləyicilər, biz hal-hazırda mənzilimizin xoruz hissəsindəyik. İndi isə sizlərə mənzilimizin qonaq otağını təqdim edirəm. Nəzərinizə çatdırmaq istəyirəm ki, binada qaz, su, işıq daimidir. Sənəd kupça çıxarış, 24 saat mühafizə xidməti mənzilimizin tam gölə baxışıdır. Bax gördüyünüz bütün əşyalar qiymətə daxildir. Bir daha nəzərinizə çatdırmaq istəyirəm ki, mənzilimiz 12 mərtəbəli binanın 9-cu mərtəbəsi, ümumi sahəsi 45 kvadrat olan Park Kristal Abşerona 2 otaq studiya mənzili sizlərə təqdim edirəm. İndi isə sizlərə növbəti bir otağı təqdim edirəm. Qaz, su, işıq daimidir, 24 saat mühafizə xidməti, sənəd kupça çıxarış. İpotekası olan şəxslər mənzilimizi rahatlıqla əldə edə bilərlər. Mənzilimizin tam gölə baxışı var. Kombi sistemi, qaz sayğacı mənzilə quraşdırılıb. Mənzilimizin tam gölə baxışı. İndi isə sizlərə mənzilimizin sanitar qovşağını təqdim edirəm. Dəyərli izləyicilər, mənzilimizin start qiyməti 146 min manat. Real alıcıya cüzi endirim olacaq. Əlavə məlumat üçün aşağıda qeyd olunmuş telefon nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Çox sağ olun, növbəti videolarda görüşənə qədər.